Salam! Siz hələ də BYD avtomobilinizə multimedia proqramlarını yükləməmisiz? Bu videoda sizə BYD avtomobillərinə proqramları necə asan üsulla yükləmək olar, onu izah edəcəm. Videonu sona qədər izləsəniz, siz də rahatlıqla Google Chrome, Waze, YouTube və digər proqramları avtomobilinizə yükləyib istifadə edə biləcəksiniz. İlk növbədə avtomobilimizin monitorunu internetə qoşmalıyıq. Bunu adi internet routeri vasitəsilə və ya telefonunuzdan internet paylaşımı edərək edə bilərsiniz. İnternetə qoşduqdan sonra edəcəyimiz ilk proses Baidu proqramına daxil olmaqdır. Bu proqram Çindən gətirilən bütün BYD avtomobillərində zavoddan quraşdırılmış şəkildə mövcuddur. Axtarış hissəsinə Huawei App Gallery yazırıq. Axtarış nəticələri açıldıqdan sonra səhifəni bir qədər aşağı sürüşdürürük. Burada Huawei App Gallery yazısının üzərinə toxunuruq. Açılan pəncərədə videoda göstərildiyi formada addımları ardıcıl şəkildə yerinə yetiririk və App Gallery-nin yüklənmə prosesini tamamlayırıq. Huawei App Gallery yükləndikdən sonra tətbiqi açırıq. Daha sonra qeydiyyat mərhələsinə keçirik. Bu hissədə bizdən telefon nömrəsi, yəni SIM nömrə tələb olunur. Nömrəni daxil edirik və təsdiq kodunu gözləyirik. Kod təsdiqləndikdən sonra qeydiyyat prosesi uğurla tamamlanır. Qeydiyyat tamamlandıqdan sonra region avtomatik olaraq Çindən Azərbaycana dəyişir. Buna paralel olaraq proqram üzərindəki yazılar Çin dilindən ingilis dilinə çevrilir. Beləliklə App Gallery istifadəyə hazır olur. Axtarış hissəsinə Google Chrome yazırıq və axtarış edirik. Açılan pəncərədə Google Chrome tətbiqini seçirik və yükləyirik. Yükləndikdən sonra tətbiqi quraşdırırıq. Əsas ekranda Google Chrome tətbiqinin quraşdırıldığını yoxlayırıq. Daha sonra yenidən App Gallery-yə qaydırıq. Axtarış hissəsinə Waze proqramını yazırıq. Proqramı axtarışa veririk, yükləyirik və quraşdırırıq. Waze tətbiqini açırıq və işləyib işləmədiyini yoxlayırıq.